11-ci fəsil. Tanışlıq. Ramin, sürprizə bax. Günay, gör kim gəlib. Sona həyət qapısını açaraq qışqırdı. Günay səsə gələrək Raminin boynuna asıldı. Rəna xanımla Çingiz bəy dərhal yaxınlaşdılar. Nə gözəl sürpriz. Nə vaxt gəldin və nə qədər müddətə? Hamı dərhal Ramini sual atəşinə tutdu. Heç olmasa imkan verin, oğlan evə girsin, ona çay verin, sonra da onu suallarına incidin. Rəna xanım dərhal hayküy salmağa başladı. Ramin gözünü Günaydan çəkmədən, bir saat əvvəl gəldim, yedim, çimdim və düz sənin yanına yollandım, dedi. Otur oğlum, deyən Çingiz bəy Ramini kresloya dəvət etdi və özü də əyləşdi. De görüm, xidmətin necə keçir? Sərhəddimizdə vəziyyət necədir? Mən bildiyim qədər hər şey son 20 ildə olduğu kimidir, Ramin cavab verdi. Amma əminəm ki, dəyişikliklər olacaq. Bu, uzun müddət belə davam edə bilməz. Bu, bir mənalı olaraq belədir, deyə Çingiz bəy cavab verdi. Azərbaycan artıq əvvəlki kimi deyil. Ətrafdakı siyasi xəritə də artıq əvvəlki kimi deyil. Ərazilərimizin qaytarılması indi zaman məsələsidir. Bəstirin siz Allah, müharibədən və siyasətdən danışmaqdan yorulmadınız. Mənə dostundan danış. Məncə adı Qalibdir, elə deyilmi? O da məzuniyyətdədir, yoxsa hələ də hərbi xidmətdə qalıb? Mətbəxdən evdə hazırlanmış mürəbbədən paxlavaya qədər şirniyyat dolu nimçi ilə görünən Rəna xanım, ardınca da təzə dəmlənmiş çayla sona gəldi. Günay dərhal Raminin boşqabına paxlava və halva qoyaraq masanın üstündəki hər şeyi düzməyə başladı. Bəli, Qalib. İkimiz də bir həftəlik məzuniyyət aldıq. O, həqiqətən yaxşı oğlandır, biz çox yaxın dost olduq. Sabah axşam onunla kinoya getmək istərdim. İcazə versəniz, Günayı və Sonanı da dəvət edərdim. Mənlik bir iş yoxdur. Qızlar necə qərar versələr, elə də olar, deyə Çingiz bəy cavab verdi. Sənin dostun bizim də dostumuzdur. Qızlar, nə deyirsiniz? Ramin Günaya və Sonaya tərəf döndü. Mən hə deyirəm. Günay dəstək olub Sonaya baxdı. Düzü, bilmirəm, sabah imtahanımız var, dedi. Uğurla veriləcək imtahanı qeyd etmək lazımdır. Eyni zamanda yaxşı vaxt keçirəcəyik. Ramin onu inandırmağa başladı. Tamam, məni inandırdın. Bəs hansı film gedir? Bunun əhəmiyyəti varmı? Yaxşı kampaniyada istənilən film yarayar, Ramin sevinclə dedi. Yaxşı, sən deyən olsun. Qız şübhə ilə kəlməsini uzatdı. Ertəsi gün artıq Raminin ağ rəngli Toyotası universitetin yaxınlığında bacıları gözləyirdi. Ramini görən Günay ona gülərək baxan Sonanı arxada qoyub həmin istiqamətə qaçdı. Ancaq maşına çatanda maraqla bu mənzərəni seyr edən uzun metrajlı, qara saçlı oğlan diqqətini çəkdi. Addımlarını yavaşladan Günay utanaraq Raminə baxdı. Salam əzizim. Dostum, əskərli yoldaşım və sakit həyatımın qənimi olan Qaliblə tanış olun. Ramin dərhal qızı qucaqlayaraq onları təqdim etdi. Salam, tanışlıqdan məmnunam. Sənin haqqında çox eşitmişik, Günay cavab verdi. Qalib bir anlıq onun səsinin tanış olduğunu düşünsə də, dərhal fikrini özündən uzaqlaşdırdı. Səs oxşar idi, amma o deyildi. Bu da Günayın əkiz bacısı Sonadır. Xahiş edirəm, onları qarışdırma, Ramin gülümsəyərək soruşdu. Sonanın onlara yaxınlaşmasını seyr edən Qalib, yaşıl gözlərini bir qızdan çəkib o birinə çevirdi. Sonra arxayınlıqla dedi. Onlar tamamilə fərqlidirlər, onları qarışdırmaq mümkün deyil. Sona, Günay, tanışlığımıza şadam. Sürprizə bax, deyə onlara yaxınlaşan Sona dedi. Ailə daşı kimsə görür ki, biz o qədər də oxşar deyilik, çox təsirlidir. Və bu an Qalibin ürəyi yerindən çıxdı və dəli ritmlə döyünməyə başladı. Və beynində bir fikir partladı. Odur. Onun səsidir. Ola bilməz. Qızın salam verərkən uzatdığı əlinə fikir vermədən donub qalmışdı. Onu tapdığına inanmadan gözünü çəkmədən ona baxdı. Nəhayət onun əlini sıxa bilərsən və tanışlıq mərasimi başlamış sayıla bilər. Deyən Qalibi çaşqın vəziyyətdən yavaşca çıxartdı. Qalib utanaraq qızın əlini sıxdı və çaşqınlığını gizlətməyə çalışaraq onun üçün maşının qapısını açmağa tələsdi. Maşına minərək hisslərini sakitləşdirməyə çalışdı. Qismətə bax.
Bugün də Adilin məzarının yanında oturarkən o qızla bağlı xəyallarının uydurma olduğunu düşünürdü, indi isə bu gerçəyi danmaq olmazdı. O dərindən ah çəkdi və diqqətini Günayın imtahanlarının necə keçdiyinə dair hekayəsinə yönəltdi. Ramin əvvəlcə nahar vaxtı olduğu üçün şah restoranı ilə üzbəyüz maşın saxladı. Əskər yeməyi yeyərkən Qalibə məhz bu restorandan bəhs etmişdi. Yaşar obyektinin adını görən Qalib gülümsədi. Sonanın sual dolu baxışlarına cavab olaraq Günay belə izah etdi. Ehtimal edirəm ki, Ramin bu restoran haqqında Qalibin qulağını dəng edib. Məsələ ondadır ki, Ramin bu restoranın sahibi kimi Şah İsmail Xətainin böyük pərəstişidir. O da Şah İsmail kimi iyulun 17-sində dünyaya gəlib. Bu restoran açılandan bəri Ramin buranın daimi qonağı və pərəstişi olub. Nə etmək olar? Bir əlində qələm, bir əlində qılınc tutmağı bacaran bu insana heyranam. Sadəcə etiraf et ki, oradakı yeməklər çox dadlıdır. Qalib ona sataşdı. Həm də ona eyni gündə doğulduğu üçün 17% xüsusi endirim var. Günay güldü. Bugün hamınız necə mehribansınız. İnsan sadəcə heyran olamaya bilməz. Üstəlik belə qeyri-adi bir şəxsiyyətdən söhbət gedirsə. Yeri gəlmişkən mən bu restoranın sahibini şəxsən tanıyıram. Çox savadlı və maraqlı insandır və sizin kimi BDU-nun tarix fakültəsini bitirib. Ramin və Günaya maşından düşməyə kömək etdi. Belə getsə, o tezliklə ona Şah Ramin deməyi xahiş edəcək. Qalib güldü və cəsarətlə sonra maşının o biri tərəfindən enməsinə kömək etdi. Əslində mən Ramini başa düşürəm, deyə Sona cavab verdi. Bu restoranın ab-havasında nəsə var. Burada ləzzətli yeməklər yeyib, Şah İsmail kimi tarixi şəxsiyyəti anmaqla qürur duya bilərsiniz. O, hər nəsil üçün ilham mənbəyi olmuş və bundan sonraki nəsillər üçün də ilham mənbəyi olaraq qalmaqda davam edəcək. Onun haqqında çoxlu hekayələr yazılıb, amma biri məni xüsusilə təsirləndirdi və bu şəxsiyyətə daha çox hörmət etməyə vadar etdi. Deyirlər ki, o tez-tez öz torpaqlarını gəzib, insanların problemlərini dinləyib, sonra da bacardığı qədər kömək edib. İnsanlar onu buna görə sevirdilər və onun üçün və onunla döyüşməyə hazır idilər. Heç olmasa məni başa düşən biri var. Ramin hər kəsin önündə dərindən köks ötdürdü. Qalib Sonaya oğrun-oğrun baxaraq ləzzətlə qulaq asırdı. O, məhz onun təsəvvür etdiyi kimi imiş. Qamətli, gözəl, ciddi, ağıllı baxışlı, uzun tüklü kirpikləri olan qeyri-adi gözəl qəhvəyi gözlü göz. Qalib, bütün ədəb normalarının tam əksinə olaraq gözünü çəkmədən ona tamaşa etmək istəyirdi. Ramin, dostum, sizi görməyə çox şadam, xoş gəlmisiniz. İçəri girən kimi bir səs gəldi. Restoranın sahibi Rasim müəllim artıq onlara tərəf tələsirdi və Raminlə, sonra Qaliblə əl sıxaraq içəri keçmələrini işarə etdi. Axırıncı dəfə burada olduğumdan bəri burada çox şey dəyişib, qeyd etdi. Mən hər zaman nə isə əlavə edirəm və dəyişirəm. İnteryerlə dizaynın mükəmməl vəhdətini tapmağa çalışırıq. Planlar çoxdur. Şahın qəhrəmanlığından bəhs edən rəsm qalereyasını düzəltməyi və genişləndirməyi həmişə arzulayıram. Rasim müəllim qürurla dedi və dərhal əlavə etdi. Rahat əyləşin. Sifarişinizi qeydə almaq üçün indi sizi ofisiant göndərərəm. Allah qoysa belə də olacaq. Ramin, profildə Şah İsmail Xətainin təsviri olan divardakı yeni heyrətamiz pannoya baxaraq cavab verdi. Bilirsən, mən hətta oxşarlıq görürəm. Qalib, nəzərlərini Raminlə çəkib panelə baxdı və yenidən Raminə nəzər salaraq qeyd etdi. Mən heç bilmirəm ki, sən kimə yaltaqlanırsan. Ramin, hər kəsin ona ünvanlanan gülüşünə cavab verdi. Beləliklə onlar rahat atmosferdə nahar etdilər. Onlar mövzudan mövzuya keçid edərək asanlıqla ünsiyyət qurdular. Ramin olduğu yerdə heç kimin darıxmaq şansı olmurdu. O həmişə öz enerjisi ilə ətrafındakı istənilən atmosferi qızdışdırırdı. Xüsusilə də söhbət Günaya gəlincə Ramin qayğıkeşlik və pozitivlik nümayiş etdirirdi. Onların hər ikisi bir-birini tamamlayırdı. Biri danışmağa başlayırdı, o biri isə onun kəlməsini havada tuturdu. Biri nəyəsə əlini uzadırdı, o biri artıq boşqabına yemək qoyurdu. Yarım söz, sanki yarım baxışla bir-birlərini başa düşürmüş kimi təəssürat yaranırdı. Onları kənardan seyr edən Qalib birdən fikirləşdi. O da sevgilisi ilə belə səviyyədə ünsiyyət qura biləcəkmi?
və buna cavab olaraq başqaları dərhal Sonaya zilləndi. Qız Raminin son zarafatına güldü. Qalib gözünü onun təbəssümündən çəkə bilmədi. Ona saatlarla baxaraq melodik səsini əbədi dinləmək istəyə bilərdi. Bu səs onun ürəyinin döyüntüsünü gah dayandırır, gah da sürətlə çarpmasına səbəb olurdu. İlk görüşdə olduğu kimi duyğu və emosiyalar dənizinə qərq olurdu. Qalib bir an belə Sonanın həmin qız olduğundan şübhə etmədi və əvvəlcə Sonanın onu tanıyıb tanımadığını anlamağa çalışdı. Amma sonra ona aydın oldu ki, qız arxası ona tərəf dayanan və bir kəlmə ilə ona cavab verən oğlanla indi onunla üzbəyüz oturan oğlanın eyni adam olduğunu başa düşə bilməzdi. Əvvəlcə ona kim olduğunu deməyə həvəsi gəldi. Amma sonra qərara gəldi ki, lazım deyil. Çox güman ki, o bu qəribə epizodu çoxdan yaddaşından silmişdi. Və yəqin ki, həmin andan onun haqqında çox pis təəssüratları yaranmışdı. Qalib, sən nə düşünürsən? Günayın sualı onu fikrindən ayırdı. Dostunun təəccübləndiyini görən Ramin köməyə gəldi. Ona görə deyirəm ki, gəl sakitcə qaçaq, qeydiyyatdan keçək və salam. Toy qayğıları, əksərən tanımadığımız insanların toplaşdığı soylu küylü məclis kimə lazımdır? Amma bu xanım deyir ki, hər şey adət-ənənələrlə olmalıdır. Dostum, məncə Günay haqlıdır. Ən azı bütün qohumların 100 ildə bir dəfə bir-biri ilə ünsiyyət qurmasına və eyni zamanda tanımadıqları insanlarla tanış olmalarına imkan vermək üçün böyük bir toy etməliyik. Səndən adama dost olar, indi güya bu mənə kömək etdi, Ramin hirsləndi. Yeri gəlmişkən, sizin necə tanış olduğunuzu heç kim mənə danışmayıb. Qalib qəfil Sonaya nəzər saldı. Bu çox klassik hekayədir. Eyni ilə filmlərdəki kimi. Günay o vaxt 7-ci sinifdə oxuyurdu. Bir gün məktəb dəhlizində bir oğlan onun üstünə qaçaraq onu yıxdı. Günay yıxıldı və həmin oğlan geriyə çevrilmədən, üzrxahlıq etmədən, heç nə olmamış kimi qaçmağa davam etdiyi zaman başqa bir uşağın ayağına ilişib yerə dıxıldı. O oğlana tərəf ayağını uzadıb yerə dıxan Ramin olub və həmin oğlanın boynun ardından tutub Günayın yanına qaytararaq üzrxahlıq etməyə məcbur edib. O vaxtdan Ramin Günayın qəhrəmanı olub. Günay gecə-gündüz Raminin eşqi ilə yaşayır, dəftərlərində Raminin adının yanında ürəklər çəkirdi. Ramin isə ona ehtimam etmirdi. O artıq yeniyetmə sayılırdı. Məktəbi bitirmişdi. Əgər bilsəydin ki, Günay onun üçün nə qədər gözyaşı tökürdü. Günay gülümsəyərək nişanlısına baxan zaman Sona məlumat verdi. Bəs sonra nə oldu? Qalib maraqla soruşdu. Sonra mən məktəbi və universiteti bitirdim, bir gün onu məktəbdən evə gedərkən gördüm və birdən başa düşdüm ki, bu həmişə arxamca düşən, amma artıq çox böyümüş və həddindən artıq gözəl olan həmin qızdı. O an bu qıza vurulduğumu başa düşdüm. Ona yaxınlaşdım, söhbət etdik, daha sonra onu məktəbdən götürməyə, evə yola salmağa başladım və bir anda onsuz bir gün belə ayrı keçirmək istəmədiyimi başa düşdüm. Məktəbi bitirən kimi dərhal evlilik təklifi etdim. Günayın gözlərinə baxaraq bitirdi. Aman, kinoya gecikəcəyik, deyə birdən qışqırdı, saatına baxdı və sizə çataram deyərək maşının açarlarını Qalibə atdı və restoranın sahibi ilə sağollaşmağa getdi. Açarlar əlinə dəyanan, Qalibi bürüyən təlaş hissinin fərqinə varmadı. Qəsadan sonra ilk dəfə idi ki, bir gün sükan arxasına keçə biləcəyini ağlına gətirdi. Dərhal öz əlinə aldı, açarlardan gözünü çəkdi və dərhal Sonanın onu izlədiyini anladı. Lakin Qalib ona baxanan gözlərini kənara çəkdi.